Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya hərbçiləri kütləvi şəkildə istefa məktubları yazır və Ukrayna ərazisində hərbi əməliyyatlarda iştirakdan imtina edirlər. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı aprelin 3-də yaydığı əməliyyat məlumatında bildirib. Mövcud məlumata görə düşmən şəxsi heyətinin mənəvi-psixoloji durumu və motivasiya səviyyəsi son dərəcə aşağı olaraq qalır. Qərb hərbi dairəsinin 20-ci Birləşmiş Ordusunun 3-cü motatıcı diviziyasının müxtəlif səviyyəli komandirləri döyüş əməliyyatlarında iştirakdan imtina edirlər. Bundan başqa hərbi qulluqçular kütləvi şəkildə istefa ərizələri yazır. Cənub hərbi dairəsinin 58-ci Birləşmiş Silahlı Ordusundan olan 4-cü hərbi bazanın 2-ci taborunun taktik qruplarının şəxsi heyəti Ukrayna ərazisində döyüş əməliyyatlarında iştirakdan imtina edib. Onların daimi dislokasiya məntəqələrinə qaytarılması planlaşdırılır deyə baş qərargahın məlumatında bildirilir.